Rusiya, Ermənistan və Azərbaycan liderlərinin üçtərəfli sazişləri istisna olmaqla Qarabağ məsələsinin həlli üçün başqa hüquqi əsaslar yoxdur. Axar az xəbər verir ki, bunu Kremlin mətbuat katibi Dmitri Peskov, ABŞ dövlət katibi Antony Blinkenin iştirakı ilə Vaşinqtonda Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin danışıqları prosesini şərh edərkən deyib. İki ölkə arasında mövcud problemlərin həlli və regionda gərginliyin azaldılmasına yönəlmiş bəzi birgə fəaliyyət və addımların mümkün inkişafı Rusiya ilə birgə imzalanmış həmin üçtərəfli sənədlər əsasında mümkündür. Hələlik nizamlanmaya kömək edəcək başqa hüquqi əsaslar yoxdur. Bu üçtərəfli sənədlər tamamilə alternativsizdir. Təbii ki, bu əsasda nizamlanmaya kömək edə biləcək istənilən yardım alqışlanır, lakin biz onu da bilirik ki, nizamlanmanın əsasını bulandıran müxtəlif cəhdlər var ki, bu da uzunmüddətli perspektivdə nəticə verməyə bilər, Peskov bildirib. Ən son xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz. Abunə olduqdan sonra butonun yanında yerləşən zınqırov işarəsində aktiv edin ki, videoları paylaşdığımız anda sizə də bildiriş gəlsin.